Ben de yapasım. Hadi bir koy. Yavaş yavaş. Altından gördüm. Sürücü piyadanı vuraraq hadisə yerindən qaçıb. Hadisə Bərdə rayonunun Heydər Əliyev prospektində baş verib. Rayon sakini 28 yaşlı Samir Abbasov işlədiyi qəssabxananın qarşısındakı yolu keçən zaman rayon sakini Fazil Ədilovun idarə etdiyi VAZ-2105 markalı avtomobil tərəfindən vurulub. Müxtəlif bədən xəsarətləri alan yaralı təcili tibbi yardım maşını ilə xəstəxanaya çatdırılıb. Xəstəxanadan verilən məlumata görə Samir Abbasovun sol but sümüyü sınıb və bədəninin müxtəlif hissələrində yaralar var. Hadisəni törədən sürücü isə artıq polis tərəfindən saxlanılıb, hazırda faktla bağlı araşdırma aparılır. Şəmsdan Fikrətli, Şamxal Cəlloğlu, Dünya TV.